Bismillahirrahmanirrahim. Assalamu alaikum, hürmetli televizyon görüşler. İstiklal günlük haberlerimizi görüşenlerine kızgın karşılayalımız. Ben Abdullah Yılgın. Programımızda vatanımız Şarkı Türkistan ve dünyadaki gün tertipte bulunan haberlerine huzurunla olsun. Şıkırışımız, kıynamsız dıktanlar ekranımız olsun. Xitaylarga karşı öçmenlik bargan seri küçeymekte. Wuhan virusining köplügen devletlerge tarqılıp gidişi arqısıda puhralarının turmuşunun iğir təsirge ufşuruşu ve vahime işçide kılışı sebeplik Xitaylarga bolgan öçmenlik künsiri küçüyüşke başıldı. Germaniya avazı torunun haberde bildirilişçe Ukrayna'nın Poltava ştati Novi Sanjari rayondaki puhralar 20 yıla namayış kılıp 70'ten artı Xitay puhrasının bu rayonda ayırıp tekşürlüşüge karış çıkan. Namayışçılar yollarını tosup, balonlarını köydürüp, Xitaylarının kirişini tosuşka urungan. Hatta Xitaylarga karatıp taş atkan. Namayışçılar bilen sakçılarının bir neçe saatlik tokunuşu dinkin, Xitaylar ahire ayırıp küsüş ornığı kilo algan. Ondan başka 19 fevral Rusya'da bir Xitay işlemci boğuzlap öldürülgen bulup, onun bundan burun Wuhan virüsü bilen yukumlandı deyip guman kılınğalıqı, ama kesel emeslikke eni kılınıp, doktorhandan çıkkallıqı aşkarlanğan. Növette onun ölümünün Wuhan virüsü sebebinin bolgan bolmağallıqı ve başka Xitay yataqtaşları bilen alaqısı bar yoxluqı tekşürlüşke başlayan. Ondan başka ictimai taratqularda İtalya'daki yerlik puralarının bir kısım Xitay dükkanlarını buzup çakallıqıga alaqıdır haberler tarqaldı. Şarkı Türkistan halkı xatarlık ehvalda durmaqta. Şarkı Türkistan Maarif ve Hemkarlık Cemiyeti şundaqlı Xalqara Şarkı Türkistan Teşkilatlar Birliği Reisi Hidayetullah Oğuzhan 23 fevral Türkiye İlki Haber Agentliğinin ziyaretini kabul kılıp Şarkı Türkistan halkı yeniden duş kilovatkan ciddi meselelerini oturuğu koydu. O sözde milyonluğun Şarkı Türkistan halkının bir neçe yıldan bayan ceza lageri ve türmelerine kamılıp kırgınçılıkı uçuravatkallıkını, yakında Wuhan virüsünün tarqılışı bilen yeni meselelerinin oturuğu çıkıvatkallıkını, eğer Şarkı Türkistan'da kan kölemde virüs tarqılıp gelse, öz halkıgı mu rahim kılmağın Xitay rejiminin Uyghurlarga teyhe mu rahim kılmaydıqallıqını bildirdi. O söz diyene Şarkı Türkistan'da koçular kamal kılınıp kişilerinin sırtkı çıkışı çekilengerlik sebeplik, açarçılık ehvalinin körülüşke başlıqallıqını, ictimai taratqularda bu axtike uçurlarının tarqılıp atqallıqını, zapas açlıqı bolmağın halkının uzungu berdaşlıq berilmeydıqallıqını, Xitay dairlerinin bunun bilen karı bolmaydıqallıqını bildirdi. Ahırda o Türkiye hükümetini ve halkara cemiyetini bu meselege ciddi karab, zürür tedbirlerini kollanışka çağırdı. Şarkı Türkistan'daki kamalının boştılgallıqı ilgiri sürüldü. 22 fevral ictimai uçur bastırı darqalgan sırlardan malum buluşça, Xitay tecavüzçileri Şarkı Türkistan'daki kamallarını kısmen boşatkan. Sinda aldıngı külleri virüsten müdafiyelenişini bahane kılıp kamal kılınan koçu ve yollarını içip etkendeki koçu yollarda adam ve avtomobillerinin minivatkallığı görsüligen. Sindi yana bir kısım halı hoşal bulgan halda özleri turuşluk aile korusudaki tosluklarını elip etkendekini sırtkı çıkış ruhsat kılınanlıkını bildirgen. Yani başka bir sinda yolunu tosuş üçün koyulgan tümür tosluklarını ilişki başlayan körünüşlerimi görsüligen. Mälum buluşça aldın kayıpta Şarkı Türkistan'ın Gülcü'de 15 günlük sırtkı çıkış çekilengenlikke elan kılınan bulup, 15 gün toşmağın bugünkü vaxtta nime üçün sırtkı çıkışkı ruhsat kılınanlıkının sebebi tehe otturgu çıkmadı. Küzetküçüler halkara cemiyetinin lagırgı tutkun kılınan Uyghurlarının virüs bilen yukumlanış ahvalıgı kattık dikkat kılıvatkan bir payıda, Xitay'nın kamal kılınan yollarını içi vatkan sırlarını tarqıtışı arqılıq, halkara cemiyetinin dikkatini buraşını maksat kılınanlıkı. Eğer Xitay halkının sağlamlığı ve hayatıga rastırlı köngül bildiğin bolsa, lagırdaki tutkullarını koyup berişi kerekliğini bildirişmekte. Wuhan virüsü yukumdarları başka ellerde köpeyişke başıldı. Xitay'nın Wuhan şehirde bayqılıp dünyaya taralgan mezkur Wuhan virüsü bilen başka ellerde yukumlanğanlarının sani köpeyişke başıldı. Yukumdarlar Cenubi Koreya, İran ve İtalya'da bir kadar körünürlük derecede köpeydi. New York vakti gezisinin haber kılışça 23 fevral yekşembe günü geçe Cenubi Koreya'da mezkur virüs bilen yukumlanğanlar sani 600'ge yetken. Cenubi Koreya prezidenti Moon Jae-in hükümet dairlerine bazı şehirlerini takıp sayahatki çekilimi koyuş hukuku bergen. Onunla başka İran hükümeti öz devletinde bu virüste kaza kılgan adam sanının 13'ge yetkenlikini İran'ın hemme ülkesindeki mekteplerinin takılgallıkını ilan kıldı. Türkiye ve Pakistan Katarlık devletler İran'a kirip çıkışını pütülleyi tohtattı.
Afganistan İran'a kartılan seyahatki çekilimi koydu. Onundan başka İtalya'da yekşembe günüler 89 nefer Wuhan virüsü yukumdarı baykalıp, İtalya'da bu virüs bilen yukumlanğalarının cemisani 132 giyetti. İtalya parlamenti şembe günü keç bir karar makullap, virüs yukumdarları en köp baykalgan Lombardi rayonunu karantin astığı aldı. Onundan başka Venetsiya ölküsü ötküzüldüğün 2 günlük şatlık bayramı karnival bekar kılındı. Reuters agentliğinin haber kılışça, Xitay boyunca mezkur virüs bilen yukumlanğalar sani 76.936'ye, ölgeler sani 2.442'ye yetken. Halbuki Amerika Kengeş Palata azası Marco Rubio 21 fevral günü tarqatkan Twitter uçuruda, Xitay'da Wuhan virüsünün tizgirlengelikige işinişke bolmaydıgallıqı, Xitay dairleri tarqatkan yukumdarlar sanının sahte işkellikini bildirgen idi. Birleşken Milletler Teşkilatı Xitay'a karatmanıq ceza birişke çakırıldı. Wuhan virüsü halkara akbaratı hele hem kızlık temi bulup turuatkan mezgilde, Amerika'ya caylaşkan Avaz namlıq torbeti Birleşken Milletler Teşkilatı Kişilik Hukuk Kengeşinin dikkatini Şarkı Türkistan'daki meseleki tartış üçün hareketke ötdi ve onlarını Xitay'a karatmanıq ceza birişke çakırdı. Mezkur teşkilat 21 fevral Uyghurlarga hörlük namıdı tarqatkan müracaat namıge imza koyguçular 2 gün içi de Müracaat namıda Birleşken Milletler Teşkilatı'a kartılıp mündaq deyilgen. Az digende 1 milyon begunah adamının vahşilerce kamilişi ve mini yuyuluşku uçuruşu insaniyetke karşı cinayettir. Biz bununla inkas kaytırışınlarını talep kılımız. Müracaat namı diyene Birleşken Milletler Teşkilatı Xitay'nın cinayetlerine karşı ceza tedbirleri kullanışkı çakırıldı. Onu da mündaq körüstüldü. Biz silerini bu cinayetlerini ayıplıplı kalmay, Xitay'ın negizlik, kişilik hukuk ve halkara kanunu hürmet kılışkı mecburlaş üçün Xitay'a karatmalık iktisadi ceza tedbirleri kullanışka ve uyarı silinğen meblağlarını kaydırıp çıkışkı çakırımız. Müracaat namada Xitay rejimi lagırgı kamağın milyonlarca Uyghur'nun herkıl zoravallıqlarına yolu kuvatkallıqı, ayarlarının baskınçılıkı uçurup balılarının atı anılardan mahrum kaldırılgallıqı bayan kılıngan. Müracaat namada mündaq deyilgen. 2020 yıldımı bundaq işlerinin 101 vatkallıqı işinişimi intayın korkunuşluq. Hükümetlerimizin köpüncisinin bununla karşı zuvan sürgüdek cesareti yok. Ama biz sükütü turalmayımız. Avaz namlıq bu organ 2007 yılı Amerika'da kurulgan bulup, onun torbeti İngilizce, Xitayca ve Arapça Katarlıq 15 xil tilde mülazimet kılıdı. Bu organ malum bir mesleki karata internet hareketi kozgaş maksidi kurulgan. Xi Jinping krizizki yuluqqanlıqlarını itiraf kıldı. Xitay reisi Xi Jinping Wuhan şehirde otturuğa çıkan virüsünün hazırımı rahimsiz ve nihayeti mürekkep haleti işkellikini bildirdi. Türkiye Avaz Radyosu haberde bildirilişçe Xitay reisi Xi Jinping Wuhan virüsünün tarqılışını kat'ilik bilen tuzuşunu çakırı kılıp virüsünün özleri üçün kriziz ve çoğun imtihan işkellikini. Kompartiya 1949 yılı hakimiyet beşiği kelgenden buyan en tiz tarqalgan şundaklı aldığını eliş ve kontrol kılış en tesb olgan ciddi sahiye meselesi bolganlıkını bildirdi. Bazı Avrupa İttifakı devletleri Wuhan virüsünün aldığını eliş hizmetlerine hız koşuşu için Xitay'a maska, pelay ve bazı yukumlanıştın koğdaydıgan eşyalarını yardım kıldı. Avrupa İttifakı Komitetinin bu axtki yazın bayanatı da komitetin başka Avusturya, Çekhiya, Vengriya ve Sloveniya Katarlıq devletlerinin Xitay'a 25 bin tonlu koğduğuşu eşyalarını evetkerlikle bildirildi. Wuhan şehirde 2019 yılı 13 dekabr oturuğa çıkan Wuhan virüsü kısa vakit içinde başka şehir ve devletlerine tarqaldı. Dünya Sağlık Teşkilatı bu sebepten ciddi halet ilan kılgan idi. Xitay'a 25 bin tonla koğduğuşu eşyalarını evetkerlikle bildirildi. Mahathir Muhammed vazifesinden istifa verdi. Malaysiya Başminisirlik Mahkemesi bayanat berip, Başminisir Mahathir Muhammed'nin bugün etigen istifa iltimasını Padişahlıq Sarayı İstana Nigarağı yolluğallıqını uxturdu. Malaysiya Poştisi gezisinin haber kılışça Mahathir Muhammed'nin istifası neticesinde nöbetki hakimiyet birleşmesi Ümmet İttifakı tarqılıp getirdiken. Şunu müddetin ilgili saylam ötküzüş mümkünçiliki bar iken. Haberde muvakkat başministerlik vazifesine başminister yardımcısı Van Azizah Van İsmail'nin tayinlendiğallığı ilgili sürüldü. Malaysiya başministeri Mahathir Muhammed vazifesinin istifa berişten birkaç saat ilgili başministerlikni ötküzüp berdiğallığını va'de kılgan Xalqning Adaleti Partisi başlığı Anwar İbrahim bilen ayrım uçuruşuş ötküzgen idi.
Wuhan virusi İran'a ağır təsir göstərdi. İranın nurgullığan ölkələrində Wuhan virusi səbəbindən oxu-oxutuş toxtutuldu. İran Səhiyyə Ministerliyi İctimai Əlaqə İşləri məsuli Kiyanus Cihanpur yana 15 kişidə virus bayqalğanlığını, cəmi yuqumlanğıçılar sanının 43 və ölgənlər sanının 13 yetkənlikini bildirdi. Kiyanus Cihanpur yenidən virus bayqalğan 15 kişinin 7-si Qum ölkəsində, 4-ü Tehranda, 2-si Gilanda, 1-sinin mərkəzdə və yana 1-sinin Mazandaran ölkəsində bayqalğanlığını uqturdu. İranın Tehran, Qum, Ərdəbil, Əlburuz, Mərkəzi, Hamedan, Kazvin, Mazandaran və Gilan ölkülük hökumətləri tərəfindən elan qılınan bayanatda virusun tarqılışının aldını eliş məqsədə universitet, dini maarif orqanları, başlanğıc və ötür məktəblərdə oxu-oxutuş xizmətlərinin vaqtlıq toxtatılğanlığı bildirildi. Amma bugün gələn ən axırqı xəbərdə İranın Qum vilayəti millət vəkili Əhməd Əmir Abadi Qum vilayətində axırqı 2 həftə içində Wuhan virusu səbəblik 50 kişinin ölgənlikini ilgiri sürdü. İrandakı barlıq təntərbiyə fəaliyyətləri 10 gün keçikdirildi. Bütün sənət fəaliyyətləri əməldən qaldırıldı. Kuveyt puxralarını İrandan qaytırıb getişini başladı. İrandakı Kuveyt puxralarını yötkəb getiş üçün belgilənən 5 ayrıplanın tüncəsi 130 yolucunu elib Kuveytə yetib bardı. Sutuqburaxan İlim və Mədəniyyət Vəqfinin Qəhrəmanmaraş şöbəsi rəsmi açıldı. 22 fevral Türkiyənin Qəhrəmanmaraş vilayətində Sutuqburaxan İlim və Mədəniyyət Vəqfinin Qəhrəmanmaraş şöbəsinin açılış mərasimi müvəffəqiyyətlik ötküzüldü. Mərasimğa Qəhrəmanmaraşdakı Uyğurlar, Qəhrəmanmaraş Sütçü İmam Universiteti müdiri və nurğunluğan xalq təşkilatları vəkilləri qatnaşdı. Mərasim Qurani-Kərim tilavəti və 2 dövlət marşı ilə başlanğandan kən Sutuqburaxan Vəqfi Qəhrəmanmaraş şöbəsi rəisi Seyfulla Qaşqari açılış sözü qıldı. Arqadan professor doktor Cəlal Ərbay, Sütçü İmam Universiteti müdiri professor doktor Niyazi Can, İnsan və Mədəniyyət Hərəkəti Qəhrəmanmaraş şöbə rəisi Kamal Kavak, İnsani Yardım Fondu Qəhrəmanmaraş şöbə rəisi Yusuf Bulbul, Türk Ocaqları Qəhrəmanmaraş şöbə rəisi Kamal Yavuz, Kültür, Səyahət və Tarix Münbiri rəisi Əhməd Kuluyak və 7 qıtə xalqaralıq oquqçular cəmiyyəti rəisi Muharrem Dilipak qatarlıqlar təbrik sözü qıldı. Axırda Qəhrəmanmaraş müftisinin duasından kən şöbə üçün linti kesildi. Şərq Türkistan Nuzgum Kültür və Ailə Cəmiyyəti əzaları Şəhid Şərifə ana fəaliyyətinə qatnaşdı. Şərq Türkistan Nuzgum Kültür və Ailə Cəmiyyəti əzaları 22 fevral keçdə İstanbulun Ümraniyə şəhərlik hökumətinin mürasim zalında ötküzülgən Şəhid Şərifə ana fəaliyyətinə qatnaşdı. Məzkur fəaliyyət Türkiyənin istiqlaliyyət uruşunda qoral yaraqlarını aldınqı səpkə yetkizib veriş yolunda qorallarını özünün ısıq bədəni bilan himayə qılıb, toğlab şəhid bolğan Şərifə xanımın şəhidliyinin 99 yıllık xatirə günü üçün ötküzülgən bolup, yığınğa minister dərəcəlik rəhbərlər, şəhər və rayon başlıqları, hər qaysı partiyanın vəkilləri və parlament əzaları, hər qaysı rayonlardakı başlıqlar bulup 200-dən artıq mehman qatnaşdı. Kastamonuqlar cəmiyyəti tərəfindən təşkilənən bu xatirələş fəaliyyətinə gələn mehmanlara Şərifə xanımın bunundan 99 yıl burunqı qəhrəmanlıq dastanı təsvirlənən qısqa film göstərilgəndən kən səhnəyə çıxıb söz qılğıçılar Şəhid Şərifə xanım və şununğa oxşaş anılarının Qəhrəmanlarının Türkiyənin hazırkıdək müstəqil bir dövlət bulub saqlanıb qalışıdakı rolu haqqında, şundaqlı xalqının, bulubmu yaşlarının dövlətinin qədirgi yetişi bu ruh bilən tərbiyyənləşi haqqıda toxtaldı. Təklif bilən söz qılğan Nuzgum Kültür və Ailə Cəmiyyətinin rəisi Münavar Öz Uyğur xanım, qatnaşqıçılarqı salam bərgəndikən til, örüb adət, hətta mecaz xulqı cəhətdimi Uyğurlar bilən oxşib getidigən Kastamonu xalqıdın çünqür təsirlənəgəlləkini. Əgər mümkün olsa bu yerə ana vətən Şərqi Türkistandan salam elib gəlişini xalaydığanlığını, biraq o yerin hazır bir üstü uçuq türmə ikənlikini, heç qandaq imkaniyyət bolmağanlığı üçün hər qaysı dövlətlərdə mühacir bulub yaşayatqan Şərqi Türkistanlıqlardan bu yerə otluq salam elib gəlganlığını bildirdi. Arqadan o Şəhid Şərifə xanımğa oxşaş Şərqi Türkistanda mı kafir təcavüzçülərğa qarşı həm ələm həm qələm görüşü qılıb Əsirgə düşkənlik kimi baş əgməy özünün dinini, milli kimlikini və işbitini qoğdaş yolda şəhid bolğan Nuzgumnun ötkənlikini. Bundaq anılarının ruhini tirildiriş Şərqi Türkistan və Türkiyənin əbədi müstəqil, küçlük bir dövlət buluşu üçün intayın mühim ikənlikini təkidləb ötdü. Və sözünün axırda Türkiyə xalqı və Kastamonu xalqının Şərqi Türkistanlıqlar üçün dua qılışını sorudu. Arqadan sözge çıkan Milletçi Hareket Partisi'nin bolgan parlament azası Arzu Erdem Hanım ve Sancaktepe rayonluk hükümetinin başlığı Şeyma Hanımlar ve başka birnece rehberler sözlerde Şarkı Türkistan meselesinin Türk halkının öz meselesi ikerliki.
faqatli duo qilish emas, vaqti kelganda haq da'vo uchun mili va jini bilan kurashga hozir bo'lganligini bildirishdi. Kastamonuda o'quvchilar yig'ilishi o'tkazildi. 23 fevral Kastamonuda o'qiyotgan Uyg'ur o'quvchilar 2-chi mavsumlik o'qish boshlash munosabati bilan bir yerga jam bo'ldi. Yig'ilishni Sutuqboraxon ilm va madaniyat vaqfi tashkillagan bo'lib, yig'ilishga Kastamonuda o'qiyotgan barliq o'quvchilar va bir qism o'qituvchilar ishtirok qildi. Yig'ilishga vaqf markazidan Ömer Qarajim va Abdurashid Amin qatnashdi. Ömer Qarajim umidvor bo'lish temasi to'xtilib, o'quvchilarni Sharq Turkiston xalqi og'ir kunlarda yashayotgan bir paytda qayg'uni kuchga va jasoratga aylantirib, umidvorlik bilan tirishib o'qishga chaqiriq qildi. Yig'ilishda universitetda o'qiyotgan o'quvchilarning navbatdagi ahvoli va duch kelayotgan qiyinchiliklari muzokara qilindi. Yig'ilishga Anqaradan qatnashgan doktor Namatjon Mahmad Uyg'ur o'quvchilarining umumiy ahvolini, jumladan o'quvchilar duch kelayotgan qiyinchiliklarni anglab chiqdi hamda hal qilish choralari haqida taklif berdi. Hurmatli televizor ko'ruvchilar, shuna qilib bugun xabarimiz mush yerda oxirlashdi. Ayatki xabarimizni ko'rishguncha sizlarni janobi Alloh tashirmiz. Shuna qilib program oxirida ekran orqasidagi barcha xizmat tashkilotlariga ko'pdan-ko'p rahmat aytaman. Assalomu alaykum va rahmatulloh.